Bu gün Cəlilabad rayonunda iki yük, bir minik avtomobilin toxuşması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Ələt Astara magistralının 145-ci kilometrliyində qeydə alınıb. 1968-ci il təvəllüdlü Bakı şəhər sakini Mübariz Camulluoğlu Süleymanov idarə etdiyi 99HY457 növlət nömrə nişanlı Hova yük avtomobili ilə əkin sahəsindən Astara istiqamətdə magistral yola çıxmaq istəyərkən eyni istiqamətdə hərəkətdə olan 1984-cü il təvəllüdlü Bakı sakini Kamran Kamal oğlu Qubadovun idarə etdiyi 90ZS213 dövlət nömrə nişanlı Şaqman markalı yük avtomobilinin qarşısına keçib. Nəticədə Şaqmanın sürücüsü yük avtomobilini tənzimləyə bilmədiyi üçün arxadan Hova markalı yük maşınına çırpılıb. Qəza nəticəsində iri həcmli avtomobillər yolda hərəkətin qarşısını aldığı üçün Bakı istiqamətində hərəkətdə olan 1983-cü il təvəllüdlü Bəhruz Mirzəxan oğlu Dadaşov idarə etdiyi VAZ-2107 markalı 44 CA650 dövlət nömrə nişanlı avtomobillə yük maşınlarına çırpılıb, xəsarət alan olmasa da hər üç avtomobilə ciddi ziyan dəyib.